Hörmətli izləyicilərimiz, fəqərarası disk yırtıqları bugünkü gündəmdə çox geniş yayılmışdır. Yaşından, çəkisindən, həyat tərzindən asılı olmayaraq müxtəlif təbəqələrdə bu xəstəliklə rastlaşmaq mümkündür. Bu barədə də izləyicilərimizin çox sayılı sualları var və bunları qrup şəklində nələr olar, nələr yanlışdır, nələr doğru işlərdir, bunlar barədə izahat vermək istəyirdik. Tez-tez verilən suallardan biri, belədir ki, yırtıq əməliyyatsız sağalır mı? Yırtığın harada yerləşməsi, hansı fəqərə səviyyəsində yerləşməsindən asılı olmayaraq, istər boyun fəqərləri, döş fəqərləri, daha çox rast gəlinən bel fəqərlərinin fəqərası yırtıqları əməliyyata o zaman göstəriş olur ki, konkret dünya tibbində təsdiq olunmuş protokol üzrə göstərişlər var. Xəstə çanaq orqanlarında disfunksiya, yəni xəstə sidiyini saxlaya bilmir, ayaq yoluna sərbəst surətdə özü gedə bilmir, ayaqda plejiya var. Yəni tam çeymə, aşağı ətrafda və yaxud da yuxarı ətrafda yırtığın harada yerləşməsindən asılı olaraq və xəstənin özünün əməliyyata istəyi ağrılara dözə bilmədiyi üçün çox güclü ağrılar olduqda. Başqa digər hallarda fəqərası disk yırtıqları bütün hallarda əməliyyatsız müalicəsi mümkündür. Daha bir tez-tez rast gəldiyimiz suallardan biri də böyük ölçülü yırtıqların güya ölçüyə görə əməliyyata göstəriş olmasıdır. Protokol üzrə əgər əməliyyata göstəriş deyilsə, yəni xəstə ağrıya dözə bilirsə, çanaq orqanları funksiyasını itirməyibsə, bütün hallarda ölçüsündən asılı olmayaraq, osteopatiya və proloterapiya vasitəsilə tamamilə xəstə sağalaraq həyata qayıdır, sonrakı MRT-sində də xəstə özü də izləyir, yəni tam sağalma baş verir. Daha bir maraqlı sualla müraciət edirlər ki, fəqərarası disk yırtıqları zamanı idmanla məşğul olmaq olarmı? Bu sualın cavabı belədir ki, baxır hansı idmanla məşğul olmaq istəyir insan. Əgər ağırlıq qaldırma idmanla məşğul olursa, burada əks göstərişdir, tamamilə yanlışdır, ağırlıq qaldırmaq olmaz. Xəstə əgər qaçmağa həvəsli insandırsa, müalicə aldığı müddətdə sağalana qədər qaçması məsləhət deyil, çünki amortizasiya zamanı fəqərası disk yırtığı artıq təzyiqə məruz qalır. Və yırtığa əks göstəriş olan bir neçə prosedur hərəkətlər vardır ki, onlar olmaz. Digər aerobika hərəkətləri və uzandığı yerdə idman gimnastika hərəkətləri vasitəsilə xəstə idmandan istifadə edə bilər. Bir də çox rast gəlinən suallardan biri də odur ki, fəqərası disk yırtıqları neçə vaxtda sağala bilər? Fəqərası disk yırtıqları düzgün müalicə olunduqda, onun sağalma müddəti yaşından, çəkisindən, həyat tərzindən, əlavə zərərli vərdişlərindən və yanaşı xəstəliklərindən asılıdır. Əgər xəstədə yanaşı xəstəliklər olmazsa, zərərli vərdişlərdən tezliklə əl çəkərsə, 4 aydan 6-8 aya qədər kurs müalicələr şəklində düzgün müalicələr almaqla tam sağala bilər.